Salam. Sizi görməyə şadam. Filmaça xoş gəlmisiniz. Azərbaycan Kinotəqrifçilər İttifaqı ilə birlikdə Azərbaycan kinosuna dair olan seriyamıza davam edirik. Bu dəfə 1975-ci il istehsalı olan Dədə qorxu filmini həmin filmdə hansı arxetiplərin olduğunu analiz edəcəm və bununla birlikdə sizə arxotip anlayışını izah etməyə çalışacağam. Vaxt itirmədən başlayırıq. Hey, oğlan. Əgəzirsən belə? Dədəqorqud filminin rejissoru Tofiq Tağzadə, ssenari müəllifi Anardır. Filmin baş rollarında Həsən Məmmədov, Rasim Balayev, Givito Xadse, Həşim Qadayev, Leyla Şıxlıinskaya və başqaları oynayır. Dədəqorqud dastanının boylarının ekranə ənli olan bu filmdə baş qəhrəman Dədəqorqud kimi görünsə də, biz daha çox Qazanxanın və Bamsı Beyrəyin hekayələrinə şahidə oluruq. Gözün aydın Sənin də gözün aydın bəy bura. Hoş gəlmisən. Hoş gəlmisən. Sən qızılı çadırə boyuracaqsan. Miflər, dastanlar hər xalqın kollektiv yaddaşının, şuurunun məhsuludur. Və Dədə Qorqud dastanı da Oğuz türklərinin ümumi məhsuludur. Burda olan qəhrəmanlar arxitipləri yaddaşımıza həkk olan qəhrəmanları yada salırlar. Bəs arxotip nədir? Gəncədən əlincə qalıyacaq. Bütün el ova bilərdi. Geyinib-kəçinib düşlənə gələrdi. Arxetipin hərfi mənası ilkin nümunədir. Arxetiplər insan davranışlarının motivasiyasını açıqlamaq üçün Karl Gustav Jung tərəfindən psixologiyada ortaya atılıb. Onlar nəsillər boyunca təkrarlanan təcrübələrin müəyyən qalıblara oturmasının nəticəsidir. Buna görə də kollektiv məhsul olan dədə qorqudda həmin arxetiplərin yer tapması çox təbii edir. Yüngün ortaya atdığı arxitiplər ideyası kino üçün də keçərlidir. Çünki filmlər də müasir dövrün hekayə nəql etmə formasıdır və burada həmin arxitiplər vasitəsilə yeni miflər, nağıllar yaratmaq mümkündür. Mifik strukturu kinolarda analiz edən və populyarlaştıran Kristofor Voqler də məs bunu deyir ki, hekayədəki obrazların funksiya və məqsədlərini anlamaq üçün arxitiplər əvəzolunmaz vasitədir. Arxitiplər həm də universal olduqları üçün dəyərlidir. Bu universal alət vasitəsilə fərqli mədəniyyətlər bənzər hekayələr və miflər ortaya çıxarırlar. Bəlkə də bütün dünyanın ələ keçirən nağlvari süperqəhrəman filmləri, ulduz müharibələri serialları məs bu arxetiplərə əsaslandığı üçün bütün dünyada qarşılıq tapa bilir. Dədə Qorqud filmində də elə ən birinci qabağımıza əlində qopuz olan Həsən Məmmədovun canlandırdığı Dədə Qorqud obrazı çıxır. Daim халğın baş biləni, məsləhət verəni, yol göstərən olan Dədə Qorqud yaşlı müdrik adam arxetipidir. Qarxan getdi. Psən keçişdi. Povubiy O film ərizində 3 dəfə vacib məsləhət verir. Bu məsləhətləri qarcı çobana bildirir. Filmin əvvəlində 1 ocaq, ortasında 2 ocaq, finalında isə 3 ocaq qalmasını tövsiyə edir. Bununla da xalqın nə etməli olduğunu xəbər verir. Oğuz igidlərini, xatınlarını şənliyə, toyə çağıranda elin gözətçisi qaraca çoban Uca dağının başında tonqal qalayardı. Filmin sonrakı səhnələrində isə biz Bayandur xanın 3 alaçıq qurduğunu və insanları 3 kateqoriya böltdüyünü görürük. Filmdə həm Bayandur xan, həm də Qazan xan hökmdar ata arxitetipini təmsil edirlər. Bu arxitetiplər ailəsinə, xalqına uğur qazansınlar deyə yol göstərir, başçılıq edirlər. Xan, sənin də qızın böyüsün, onaq gözəl gəlin olsun. Varov ol xan, Lakin bunu da xatırladım ki, hər arxitipin müəyyən mənfi xüsusiyyətləri olur. Bu elə Bayandur xanın özünə də aiddir. Məsələn, hökmdar ata arxitipi daim öz istəklərini həyata keçirmək üçün təzyiq edir, hətta bəzən diktatorada çevrilə bilirlər. Filmin əsas konflikti də Bayandur xanın öz bildiyini etməsi ilə başlayır. O, Alparuzun uşağı olmadığı üçün onu qara çadraya yerləşdirir. Bununla da Alparuz qeyizlənir, Bayandur xana nifrət etməyə başlayır mən nənəsi kişiləri ağ çadırə qızılı çadırı ötürüb Mənim günahım nə oldu ki, məni qara çadıra göndərdi? Mənim bu dəqiqə ağlıma gələn yaşlı müdrik insan arxotipi Ulduz müharibələrindəki Usta Yoda'dır. Usta Yoda həmişə öz məsləhətləri ilə digərlərinə yol göstərməyə çalışır. Ən məşhur kral ata arxotipi isə yəqin ki, hamımızın çox yaxşı tanıdığı Haçatası filmindəki Vito Corleone'dur. Don Corleone də öz ailəsini qorumaq, nəsillər boyunca hakimiyyətini davam etdirmək istəyir. Ondan sonra hakimiyyətə gələn Michael Carlyleo da bunu arzuluyor, lakin sonda uğursuzluğa düçar olur. Are you command? I can do anything you ask. Bayandur xanın Oğuz bəylərini başına yığma səbəbi isə Bamsı bəyrəklə Banu Çiçəyin doğulmasıdır. Onlar ta uşaqlıqdan beşik kərtməsi olurlar. Böyüyəndə evlənəcəklərinə dair ataları söz kəsir. Vaxt ötüb vədə yetkəndə isə bəyrək yoxa çıxır. Onu oğurlayır, aradan götürürlər. Film boyunca bəyrək bizə qəhrəman arxotipi kimi görünür. Bu arxotipin xüsusiyyətləri cəsarət, mərdlik, igidlikdir. O bu igidliyi Banu Çiçəyə, Qıpçaq Məliyə və başqalarına dəfələrlə göstərir. Amma sorma qeyb olmasın. Bu çadır kimin ola? Meybəcan qızı Balu çiçəyindir. Filmin başlanğıcında Qazanxan da igidliyini bir öküzün qabağını kəsərək göstərir. Elə buna görə də Qazan adını alır. Üstəlik Qazanxan film boyunca daim cəsarəti ilə də fərqlənir. Bunu bildirməkdə fayda var ki, bir obraz özündə bir neçə arxetipa aid xüsusiyyətləri də birləşdirə bilər. Qazanxan da həm qəhrəman, həm də hökmdar arxotipinin xüsusiyyətlərini daşıyır. <laughs> aman qarın sürdüm çalar olsun arzamlı deyilsə beyrəyin yoxa çıxması isə sonradan məlum olur ki yalançıqla əlaqəlidir yalançıq banı çiçəy ilə evlənmək üçün yalandan beyrəyin qanlı köynəyini gətirir qazan xanından evlənmək üçün icazət istəyir sırf bu və filmdəki digər hərəkətlərinə görə yalançığı biz kələkbaz trikster arxitipinə aid edə bilərik aman beyrək Cingardaş bu arxotip müasir hekayələrdə də tez-tez qarşımıza çıxır. Özünə inanan, yalan danışmaqdan çəkinməyən, hilə alatan obrazların məşhur nümunələrindən biri 100 years suspect filmində Kevin Spacey-nin canlandırdığı Verbal obrazıdır. O öz hilələri ilə hər kəsi aldatmağı və kino tarixinin ən məşhur twistlərindən birinə imza atmağı bacarır. Really, people say I talk too much. He doesn't know what you want to know, but I think he does. Not exactly. But there's a lot more to his story, believe me. Filmdəki qadınlar Banu Çiçək də, Burlax xan da müxtəlif arxitiplərə uyğun gəlirlər. Banu Çiçək şahzadə arxitinə uyğun gəlir. Hərçənd o beyrəklə ilk dəfə qarşılaşanda add çatır, güləşir, lakin sonradan biz onun hərəkətlərində passivliyi görürük. O öz taleyi barəsində gözləməyi seçir, nə deyirlərsə ona edir. Müstəqil olmayan, daha çox sevgi və məhəbbətlə qarşımıza çıxan bu arxitiplər müasir Disney filmlərinin şahzadə obrazları olaraq qarşımıza təstəccüf çıxırlar. deməsən. Deçəylər. Gözlədim olsa. Burlax xatını isə ana arxotipini təmsil edir. Bu arxotip gücünü övladlarını və insanları qorumaq üçün istifadə edən şəxsdir. Burlax xatını da oğlu Tural həbsxanaya düşdüyündən sonra onu qoruya bilmədiyi üçün ağı deyir, yas tutdur. Mənim səxninə gəlmə. Mənim üçün ağlama. Bu məlumatımdan qovurma bişirsinlər. Dədə Qorqud filmində əsas yer tutan digər obraz Qaraçı çobandır. Qaraçı çoban tək olsa da Qazan xanının sürüsündən bizə qoyun da düşmənə vermir. Qazan xanla qarşılaşanda isə onun sözünə qulaq asmır, öz bildiyinə edir. Soban bu davranışla ilə qiyamçı arxotipi olduğunu göstərir. O nə başqasına boyun əyir, nə də öz hökmədarı olsa da qazanxana qulaq verir. David Fincherin Döyüş klubu filmindəki Taylor Dortun obrazı bu arxitin ən məşhur nümunələrindəndir. O mövcud sistemə və istehlak cəmiyyətinə qarşıdır. Sən öldürmərey, güpçaxməlik sənə bəylik verər. Ərsəmərsə söyləməy kim yəxi, mən kimsənin boyunduruğuna girmərəm. Qazanxanın oğlu Turalı isə ailəsinin əsir düşməsində əsas günahkardır. O, ham ovovlayıb quşquşlayanda çiçək yığmaqla məşğul olur. Sonra isə buna görə atasını günahlandırır, birlikdə ova gedəy edir. Ovovlamadın. Quşquşlamadın. Oxatmadın. Əlində qılınc yox. Gül çiçək tutmusan. Filmin sonunda da atası Qazanxan Alparzo öldürməyi Trola təbşirir. O isə bunu edə bilmir. Onun ruhun bu qədər incə olması iki arxitipi yada salır. Bunlar aşiq və uşaq arxitipləridir. O aşiq olduğu, həyatının mərkəzinə sevgini qoyduğu üçün gül yığır. Uşaqlığın məsumluğunu daşıdığı üçün isə Alparzo öldürə bilmir. Bu arxitiplər də kinolarda tez-tez qarşımıza çıxır. Romeo və Juliet də aşiq arxitipinə, Forrest Gump isə uşaq arxitipinə uyğun gələn nümunələrdir. Hünəri ata oğuldan öyrənər. Yoxsa oğul mu atadan? Sən açan məni o va apardın. Çay çəkmək, oq atmaq, qlunc oyunatmaq öyrətdin. Filmin sonunda da da qorqud qarşımıza çıxaraq beyrəyin oğluna yaxşı bir həyat üçün nə etməli olduğunu Torpağı sevməyi tövsiyə edir. Qaraçu çoban torpağı şümləyərək Oğuzların artıq otaq həyata keçdiyini bizə çatdırır. Dədə Qorqud həm mədəni dünyamızın bir irsi, həm də bizə özümüzə göstərdiyi üçün çox vacib bir əsərdir. Bu arxitipləri bilmək və öyrənmək isə bizə yeni hekayələr, miflər yaratmaq üçün, ssenarilər yazmaq üçün çox vacibdir. Bir ton qal qalayanda elimiz şənliyə toplaşır. 2 ton qal qalayanda basqınlardan qorunmağa gəlir. O indi üç ton qalb görəndə, am bu cütlə xışla gəlsin, bilsinlər ki, işləməyəcək. Mənim film barədə və arxitiplər barədə deyəcəklərim bu qədər. Siz də filmi izləməsinisə, düşüncələrinizi mənimlə bölüşsəniz şad olaram. Yeni videolarımızdan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Daim filmlə qalın. Hələlik